geceti sonsuz geçer. Sorarını ben esen yerlerden alım nece. Senli dünyada sensiz yat kalım nece. Sabir Aliyev dostlar. Güles Hanım, ilk söz size verilir. Buyurun. İlgar sağ ol. Çok sağ ol. Vallahi. Beni bugün vallahi ilk önce altı çıktılar ha, o seslerin değişimi birbirine. Ay Allah necə uyğunluğu, xorna hamısı ifa elədi və indi də tək-tək ifaları ilə hamımızı təəccübləndirən bu gənclər. Halal olsun hər birinizə, halal olsun. Halal olsun Sabir. Çox gözəl, çox möhtəşəm, çox. Vallaha, belə mən səni milli deyəsən qulaq asmışdım səhvləmizi. Ay sağ ol. Bugün mən şok yaşayıram. Şok sözünü İlgar çox deyir, amma mən də yaşadım o anı. Və nə qədər stres yaşamaq olar, biraz şok da yaşayaq da. Samirə xanım hələ stresdən çıxmıyor. Və bugün Vüqar müəllim bu gözəl ansamblı ilə həm milli, həm estrada, həm... Vüqar Cəmalzadə və onun sənət dostları üçün bir alqış. Dostlar, çox sağ olun. Siz nə inirsiniz? Maşallah. Bu nədir? Maşallah. Birlikdir də, bu birlikdir. Doğmalıq, dostluqdur. Sabir, çox sağ ol. Səsin gözəl, performansın gözəl, ifan gözəl. Rəqqaslarımız, rəqqasələrimiz gözəl. Oy, maşallah. Mən söz tapa bilmirəm. Ustadlarınız da gözəl. Çox sağ olun. Samirə xanım, buyurun. Sabir, maşallah, o qədər gözəl çıxış elədiniz ki, mən belə, belə, yəni ki, bu qədər profesionallıq, bu qədər səhnəni ələ almaq, bu qədər sərbəst olmaq, hərçənd ki, həyəcan içdə özünüzü yeyir də, hiss olunur, hələ də yeyir, amma ifada onu qəti bir uza vermədiniz və o sonluqda da yuxarı notları götürmək, oy, oy, həm ustadınızı alqışlayıram sizlə bir yerdə, həm də sizi. Samirə xanım, peşmansız ki, siz görmədən seçimlərdə Sabirə dönməmişdiniz. Bilər sualdır. Əlbəttə peşman olur adam, peşman oluruq. Mən yəni ağlıma gəlməzdi ki, o səs sahibi bugün belə bir performans göstərəcək.
Belədir də bəs. Səhnədə yeni bir insan. Səs Azərbaycan həm də yetişdirir, dəyişdirir. Bəli, bəli, bəli. Biz də bunun şahidiyik və buna görə bir daha sizə təşəkkürlər, sonsuz təşəkkürlər. Çox sağ olun. Sabir, ustadınızın ifanız haqqında nə düşündüyünü öyrənməmişdən öncə biz digər finalçı yoldaşınızı da dinləməliyik. Hələ ki, siz səhnə arxasında gözün, bir qədər sonra görüşəcəyik.